Dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Naxçıvan Televiziyasının efirindən mən Nihat Bayramlı. Hər birinizi böyük məmnuniyyətlə salamlayıram. Bu andan etibarən NTV ekranlarında həftə içi analitik informasiya proqramı öz işinə başlayır və məqsədimiz təbii ki, ölkə və dünya gündəmindən ən əsas xəbərləri sizə çatdırmaqdır. Elə isə əvvəlcə anonslarımıza nəzər yetirək, ardınca yenidən studiyadayıq. Aspromo'nun nümayəndə heyəti Naxçıvana səfər edib. Naxçıvan Səhiyyə Nazirliyinin yeni xidmət mərkəzləri istifadəyə verilib. Gələn il Robotex Naxçıvan Festivalı keçiriləcək. Ordubadlı şagirdlər Azərbaycan birincisi olublar. Tumbultəpə yaşayış yerində arxeoloji qazıntı aparılır. Naxçıvanda ilk dəfə yerin təhkik sahəsinin istifadəyə verilməsi üzrə hərras təşkil edilib. Anonslarımızı izlədik, indi isə ölkəmizin rəsmi gündəminə nəzər salmağın vaxtıdır. Prezident İlham Əliyev iyulun 4-də Zərdab rayonunun Ağabağı kəndəbir Şıxbağı nəzəralılı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. İyulun 5-də Bakı Konqres Mərkəzində Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Qoşulmama Hərəkatı meydana çıxan çağırışlarla mübarizədə birgə və qətiyyətli mövzusunda nazirlər görüşü keçirilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev görüşdə çıxış edib. Ermənistan indi də Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə sərhədində transsərhəd ekoloji fəlakət törətməklə davam edir. Bununla Ermənistan 1991-ci il transsərhəd kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi konvensiyasından, ESPO konvensiyasından irəli gələn öhdəliklərini pozmuş olur. Bu konvensiyada ölkələrin mənfi transsərhəd təsirlərindən qaçmaq üçün bir-biri ilə məsləhətləşmə aparılmasının vacibliyi açıq şəkildə qeyd edilir. Ermənistanın işğalının digər mənfi fəsadı minalardır. Azərbaycan hazırda dünyada minalarla ən çox çirkləndirilmiş 10 ölkə sırasındadır. 2020-ci ilin noyabrında vətən müharibəsi başa çatdıqdan sonra mina partlayışı nəticəsində təxminən 300 Azərbaycanlı həlak olub və ya ağır yaralanıb. İşğaldan azad edilmiş ərazilərdə baş verən hər bir mina partlayışı Ermənistanın törətdiyi hərbi cinayətlərin uzun siyasının davamıdır. Mina problemi Ermənistan tərəfindən Azərbaycan xalqının fundamental insan hüquqlarının pozulmasıdır. Armenia 2020-ci ildəki kapitulyasiyasından sonra Ermənistan küllü miqdarda mina istehsalını davam etmişdir və onları Laçın sərhəd gömrük buraxılış məntəqəsi yaradılana qədər hərbi məqsədlər üçün Azərbaycanın Qarabağ bölgəsinə daşıyırdı. Minalar yenidən qurma prosesində və keçmiş məcburi köçkünlərin azad edilmiş ərazilərə qayıdışını ləngidir. Bunu nəzərə alaraq, Azərbaycan humanitar mina təmizləmə üzrə xüsusi milli dayanıqlı inkişaf məqsədi müəyyənləşdirib. Bundan başqa, Azərbaycan qlobal miqyasda humanitar mina təmizləmə səylərini dəstəkləyir və mina təmizləmənin 18-ci dayanıqlı inkişaf məqsədi olmasının təklifini irəli sürüb. Əminəm ki, Qoşulmama Hərəkatının üzv dövlətləri səsimizi qlobal miqyasda eşitdirmək üçün minaların təsirinə məruz qalmış ölkələrin həmfikirlər qrupunun yaradılması təklifimi dəstəkləyəcək. İyulun 5-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İraq Respublikasının Baş Nazirinin Mavini, Xarici İşlər Naziri Fuad Hüseyni qəbul edib. İyulun 5-də Prezident İlham Əliyev İran İslam Respublikasının Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyanı qəbul edib. Prezident İlham Əliyev İyulun 5-də Özbəkistan Respublikasının Xarici İşlər Naziri Bəxtiyor Saidovu qəbul edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev İyulun 5-də Montenegronun Baş Naziri və Xarici İşlər Naziri vəzifəsini icra edən Dritian Abazoviçi qəbul edib. İyulun 5-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Fələstin Dövlətinin Xarici İşlər Naziri Riyad Əl-Malikini qəbul edib.
Prezident İlham Əliyev iyulun 6-sında Əlcəzər Xalq Demokratik Respublikasının Xarici İşlər və Xaricdəki Milli İcma Naziri Əhməd Attafı qəbul edib. İyulun 6-sında Prezident İlham Əliyev Nepal Federativ Demokratik Respublikasının Xarici İşlər Naziri Narayan Prakash Saudu qəbul edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 6-sında BMT-nin Cenevrədəki ofisinin baş direktoru Tatyana Valovayanı qəbul edib. Prezident İlham Əliyev iyulun 6-sında Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin 100 illiyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. İyulun 6-sında Prezident İlham Əliyev Tamara Sinyavskayanın Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Azərbaycan Respublikasına rəsmi səfərə gələn Albaniya Respublikasının Prezidenti Bayram Beqayın iyulun 7-sində rəsmi qarşılanma mərasimi olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Albaniya Respublikasının Prezidenti Bayram Beqayı qarşılayıb. Cənab Albaniya Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə fəxri qaral düzülür. Qaral rəisi Polkovnik Leytenant Quliyev. İyulun 7-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Albaniya Respublikasının Prezidenti Bayram Beqay ilə təkbətək və geniş tərkibdə görüşü keçirilib. İyulun 7-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Albaniya Respublikasının Prezidenti Bayram Beqay mətbuata bəyanatlarla çıxış ediblər. İyulun 7-sində Azərbaycan Prezidenti İlham Əliyevin və 1-ci xanım Mehriban Əliyevanın adından Albaniya Prezidenti Bayram Beqayın və 1-ci xanım Armanda Beqayın şərəfinə rəsmi lanç verilib. İyulun 7-sində Azərbaycan Respublikasının 1-ci xanımı Mehriban Əliyevanın Albaniya Respublikasının 1-ci xanımı Armanda Beqayla görüşü olub. İndi isə proqramımızı gündəm rubrikası ilə davam etdiririk. Bu həftə biraz da dəqiqləşdirsək, iyul ayının 5-də Azərbaycan Respublikası İxracın və İnvestisiyaların Təşviqi Agentliyinin nümayəndə heyəti Naxçıvana səfər etdi. Qonaqlar əvvəlcə Ulu Öndər Heydər Əliyevi Naxçıvan şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət edib, abidənin önünə gül dəstələri düzüblər. Daha sonra Naxçıvan Muxtar Respublikası Ali Məclisində Aspromanın nümayəndələri ilə Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli arasında görüş keçirilib. Görüş zamanı Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının əhəmiyyətini vurğulayan Fuad Nəcəfli bu istiqamətdə artıq alt tədbirlər planının formalaşdırılmağa başlanıldığını qeyd edib. Bildirib ki, yaxın gələcəkdə Naxçıvan iqtisadiyyatında yeni dəyərlər yaradılacaq. Görüş zamanı Naxçıvanda istehsal olunan məhsulların ixrac potensialından orqanik Naxçıvan brendi altında məhsulların istehsalı, emalı, tədarükü və ixracı istiqamətində görüləcək işlərdən bəhs olunub. Sonra Naxçıvan Biznes Mərkəzində Aspromanın nümayəndə heyətinin Naxçıvan Muxtar Respublikasının İqtisadiyyat Naziri Tapdıq Əliyevlə görüşü olub. Görüşdə Naxçıvanın ixrac potensiallı məhsullarının keyfiyyətinə əminlik ifadə olunub. Aspromanın dəstəyi ilə bu məhsulların təbliği istiqamətində işlərin görülməsinin vacibliyi vurğulanıb. Daha sonra Muxtar Respublikada fəaliyyət göstərən ixrac potensiallı məhsul istehsal edən sahibkarlar və investorlarla görüş olub. Naxçıvan Muxtar Respublikasının İqtisadiyyat Naziri Tapdıq Əliyev vurğulayıb ki, Aspromonun dəstəyi ilə Naxçıvanda fəaliyyət göstərən sahibkarların ölkəmizin digər bölgələrində və xaricdə keçirilən biznes forumlarda iştirakının təmin edilməsi və istehsal etdiyi məhsulların həmin forumlarda təqdimatına həyata keçirilməsi sahibkarlıq əlaqələrinin genişləndirilməsinə gətirib çıxaracaq. Aspromonun icraçı direktorunun vəzifələrinin müvəqqəti icraçısı Yusif Abdullayev Naxçıvanda Aspromonun nümayəndəliyinin yaradılmasının vacibliyini vurğulayaraq bildirib ki, Naxçıvanda istehsal olunan məhsulların ölkə bazarlarında satışının təmin edilməsi üçün logistika subsidiyalarının ayrılması nəzərdə tutulub. Naxçıvan Sahibkarlar Konfederasiyasının sədri Vüqar Abbasov və İqtisadiyyat Nazirliyinin şöbə müdiri Orxan Abdinov Aspromonun dəstəyini yüksək qiymətləndiriblər. Sonra Aspromonun icraçı direktorunun müşaviri Tural Hacılının Aspromonun həyata keçirdiyi dəstək mexanizmləri haqqında təqdimatı da nümayiş olunub. Bizim sonuna qədər geniş tərkibdə ixrac missiyasını planlayırıq bu istiqamətdə. Hansı sahələr, hansı ölkələr ola bilər artıq bu iş başlanılıb. Düşünürük ki,
payız aylarında bu ixrac missiyasını həyata keçirə biləcək. Eyni zamanda ilin sonuna qədər Naxçıvanda böyük miqyaslı bir investisiya forumunda yəni müzakirə predmetidir. Biz bunu düşünürük ki, geniş bir formatda belə bir tədbirlərin keçirilməsi, mütəmadi əsasda keçirilməsi, Naxçıvanda fəaliyyət göstərən şirkətlərin potensialını göstərmək, eyni zamanda hələ bəlli olmayan, mövcud olmayan, yəni belə deyim, potensialı tam araşdırılmayan digər sahələri də, layihələri də belə deyim, ortaya çıxardıb investorlara, alıcılara təqdim etmək istəyirik. Tədbirin əhəmiyyəti çox böyükdür. Əsas məsələ müxtəlif respublikada istehsal olunan məhsulların ixracı ilə bağlı və müxtəlif respublika yeni gələn investisiyalarla bağlıdır. Əlbəttə ki, bu iyunun 5-də cənab prezidentin müxtəlif respublika ilə bağlı verdiyi sərəncama əsasən müxtəlif respublikada növbəti 5 ildə çox böyük işlər görüləcəkdir və bu istiqamətdə biz də gərək müxtəlif respublikanın sahibkarları olaraq öz addımlarımızı ataq. Davam edirik, Naxçıvanda güzəşli kreditlərin verilməsinə başlanılıb. Belə ki, Naxçıvanda fəaliyyət göstərən sahibkarlar üçün Naxçıvanda biznesin inkişafı üçün yeni fürsətlər mövzusunda konfrans keçirilib. Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin Sahibkarlığın İnkişafı Fondu və Bank Respublikanın təşkilatçılığı ilə keçirilən konfransa Naxçıvan rəsmiləri, eləcə də müxtəlif respublikada fəaliyyət göstərən sahibkarlar da daxil olmaqla 100-dən çox iştirakçı qatılıb. Naxçıvan biznes mərkəzində keçirilən konfransda Naxçıvan Muxtar Respublikasının İqtisadiyyat Naziri Tapdıq Əliyev iştirakçılara Naxçıvanda iqtisadi sahədə mövcud vəziyyət, bölgənin iqtisadi potensialı, iqtisadi fəaliyyət sahələri üzrə həyata keçirilən tədbirlər və biznes mühiti barədə məlumat verib. Bildirib ki, Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramı Naxçıvan Muxtar Respublikasında iqtisadi inkişafın sürətləndirilməsinə və əlverişli biznes mühitinin formalaşdırılmasına mühüm zəmin yaradacaq. Naxçıvanda fəaliyyət göstərən bütün sahibkarlıq subyektlərinə və yeni yaradılacaq bizneslərə çox böyük güzəştlər veriləcək. Vurğulanıb ki, ölkədə fəaliyyət göstərən bankların Naxçıvanda filiallarının açılması ilə sahibkarların bank xidmətlərinə çıxışı daha da asanlaşacaq. Sahibkarlığın inkişafı üçün güzəşli kreditlərin verilməsi, təşviqat işlərinin aparılması və digər maliyyə dəstəyi tədbirləri həyata keçiriləcək. Sahibkarlığın İnkişaf Fondu İdarə Heyətinin sədri Osman Xaliyev Naxçıvanda sahibkarlar və investorlar üçün yaradılan yeni imkanlardan, eləcə də əlçatan və effektiv maliyyələşmə mexanizmlərindən söhbət açıb. Bank Respublikanın İdarə Heyətinin sədri Tariyel İsmailov isə bildirib ki, Bank Respublika Naxçıvanda real sektorun maliyyələşdirilməsində iştirak edən ən aktiv banklardan biridir və artıq Naxçıvanda güzəşli kreditlərin verilməsi prosesinə başlayıb. Digər çıxış edənlər slaydlar vasitəsilə sahibkarları maraqlandıran məqamlara aydınlıq gətiriblər. Sonda kreditlərin əldə edilməsi ilə bağlı sahibkarları maraqlandıran məsələlər müzakirə edilib, onların mövcud mexanizmlə bağlı təklifləri öyrənilib. Azərbaycan Respublikasının Sahibkarlığın İnkişaf Fondu 2023-cü ilin əvvəlindən etibarən Naxçıvan Muxtar Respublikasında güzəşli kreditlər verməyə başlamışdır. Bu bir ilkdir və biz növbəti illərdə də davamlı olaraq Naxçıvan Muxtar Respublikasında güzəşli kreditlər verməyi düşünürük. İlkin olaraq ilin ilk 6 ayında 890 min manat güzəşli kredit verilmişdir 8 sahibkarlıq subyektinə, amma il ərzində ümumi hədəf 15 milyona dək güzəşli kreditin verilməsidir. Burada Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən sahibkarlıq subyektlərinə xüsusi yanaşma da tətbiq olunur. Bugünkü görüşümüzdə də sahibkarlarla görüşdə biz dinlədik təklifləri, iradları və gələcək üçün hansı əlavə güzəşlər tətbiq edə bilərik, onları müzakirə etdik. Prioritet sahələr genişləndirilmişdir. Məhz Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən sahibkarlıq subyektləri üçün burada əlavə olaraq tikinti, ictimai yaşə, tibb, təhsil, ictimai nəqliyyat sahələri prioritetlərə əlavə olunmuşdur. Eyni zamanda dövriyyə vəsaitləri, qısa müddətli dövriyyə vəsaitləri Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikasının digər bölgələrindən fərqli olaraq bir il daha uzun müddətə, yəni 3 il müddətinə dək verilməsi qərara alınmışdır. Artıq bir ildir ki, Naxçıvanda fəaliyyət göstərdik və bu il ərzində 20 milyona yaxın sahibkarlara kredit verilibdir. Ümumi sahibkarların sayı 1000-dən artıqdır, kimlər ki, bizim kreditlərdən faydalanıblar.
Bugünkü tədbirdə məqsəd Sahibkarlar İnkişaf Fondu ilə birgə sahibkarları dövlətin dəstəyi ilə məlumatlandırmaqdır və nəticə itibarilə Sahibkarlığa İnkişaf Fondunun agent bankı olaraq Bank Respublika Naxçıvanda kredit fəaliyyətini genişləndirərək sahibkarlığın inkişafına öz dəstəyini göstərmək istəyir. Bu həftə ərzində Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinin yeni xidmət mərkəzləri istifadəyə verilib. Belə ki, Nazirlik tərəfindən Ağız-Diş Sağlamlığı Mərkəzi və Təcili Tibbi Yardım Xidməti yaradılıb. Yeni xidmətlərin açılış tədbirində Muxtar Respublikası stomatoloqları və tibb müəssisələrinin əməkdaşları iştirak ediblər. Bu münasibətlə keçirilən tədbirdə Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirinin birinci müavini, nazir vəzifələrini müvəqqəti icra edən Samik Sadıxov səhiyyə sahəsində keçirilən tədbirlərdən danışıb. Bildirib ki, Muxtar Respublikada təcili və təxirə salınmaz tibbi xidmətin müasir tibbi tələblər əsasında və mərkəzləşdirilmiş qaydada həyata keçirilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikası təcili tibbi yardım xidməti yaradılıb. Yeni yaradılan mərkəzin ərazisində 50 çarpaylıq təcili tibbi yardım üzrə xidmət göstərəcək yeni korpusun tikilməsi nəzərdə tutulur. Samik Sadıxov qeyd edib ki, Muxtar Respublika əhalisinə ağız və diş sağlamlığı xidməti Naxçıvan Muxtar Respublikası stomatoloji mərkəzi və özəl stomatoloji kabinələr tərəfindən göstərilir. Lakin bu sayda xidmət müasir tibbi tələblər səviyyəsində deyil. Belə ki, implant və digər cərrahi stomatoloji xidmətlərin ağız və diş cərrahi olmayan şəxslər tərəfindən göstərilməsi, peşəkar həkim ixtisası olmayan şəxslər tərəfindən diş çəkilməsi və gecə vaxtlarında ehtiyac olmasına baxmayaraq növbətçi stomatoloqların olmaması əhalinin stomatoloji xidmətlərdən lazımi səviyyədə yararlanmasına mane olur. Bu səbəbdən ağız və diş sağlamlığı xidmətinin müasir tibbi tələblər əsasında qurulması üçün Naxçıvan Muxtar Respublikası Stomatoloji Mərkəzi və Əziz Əliyev adına Naxçıvan Muxtar Respublikası Mərkəzi Uşaq Xəstəxanasının stomatoloji şöbəsinin bazası əsasında Naxçıvan Muxtar Respublikası Ağız və Diş Sağlamlığı Mərkəzi yaradılıb. Naxçıvan Muxtar Respublikası Təcili Tibbi Yardım Xidmətinin baş həkimi Vüsal Əliyev və Naxçıvan Muxtar Respublikası Stomatoloji Mərkəzinin baş həkimi stomatoloq Azər Həsənov söz gedən sahələrdə olan qüsur və çatışmazlıqlardan danışıb, yeni yaradılan mərkəzlərin iş imkanları barədə məlumat veriblər. Ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr edilmiş pulmonoloq və allergoloqların iştirakı ilə Naxçıvan Muxtar Respublikası Duzlaq Fizioterapiya Mərkəzində aparılan müalicənin rolu və speleoterapiya mövzusunda konferans keçirilib. Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyi və Azəri Med Qapalı Səhmdar Cəmiyyətinin birgə təşkilatçılığı ilə keçirilən konferansın iştirakçıları əvvəlcə ümumilli lider Heydər Əliyevin Naxçıvan şəhərinin baş meydanında əzəmətlə uzalan abidəsini ziyarət edib, önünə güllər düzüb ehtiramlarını bildiriblər. Daha sonra Heydər Əliyev muzeyində dahi şəxsiyyətin həyatını və çoxşaxəli dövlətçilik fəaliyyətini əks etdirən eksponatlarla tanışlıq olub. Konferans iştirakçıları Duzlaq Fizioterapiya Mərkəzi ilə də tanış olublar. Duzlaq Otelinin konferans salonunda davam etdirilən konfransda Səhiyyə Nazirinin birinci müavini, nazir vəzifələrini müvəqqəti icra edən Samik Sadıxov, Naxçıvan Muxtar Respublikası Turizm Departamentinin direktoru Əkbər Novruzov və Azəri Med Qapalı Səhmdar Cəmiyyətinin Naxçıvan Muxtar Respublikası üzrə nümayəndəsi Tehran Əskərli, Naxçıvanda yerləşən Duzlaq Fizioterapiya Mərkəzi və burdakı təbii müalicənin effektiv nəticələri barədə iştirakçılara geniş məlumat veriblər. Sonra konferans elmi hissə ilə işini davam etdirib, konferansda bilik və təcrübə mübadiləsi aparılıb, suallar cavablandırılıb. Sonda konferans iştirakçılarına sertifikat və hədiyyələr təqdim olunub. Gələn il Robotex Naxçıvan Festivalı keçiriləcək. Belə ki, Robotex Türkiyə şirkəti ilə Naxçıvan Dövlət Universiteti arasında birgə əməkdaşlığa dair protokol imzalanıb. Bu məqsədlə Robotex Türkiyə şirkətinin qurucuları Orhan Çevik, Nilay Er, Gürcan Lokman və şirkətin texniki koordinatoru Gürkan Lokman Naxçıvan Dövlət Universitetində olublar. Görüşdə Ali Təhsil Ocağının rektoru Elbrus Sayev universitetdə robot texnologiyalarına əsaslanan ixtisaslar barədə danışıb. Bildirilib ki, Ali Təhsil Ocağında tədris olunan ixtisasların əksəriyyətində robot texnologiyalarından istifadə etmək mümkündür. Elbrus Sayev süni intellekt proqramlaşdırma sistem texnologiyasının tədris imkanları barədə məlumat verib. Rektor Naxçıvan Dövlət Universiteti ilə IBM şirkəti arasında müqavilənin imzalandığını diqqətə çatdırıb, bildirilib ki, müqaviləyə əsasən IBM şirkəti ilə birlikdə Naxçıvan Dövlət Universitetində proqramlaşdırma mühəndisliyi institutu yaradılacaq. Rektor görüşdə robot texnologiyaları sayəsində Türkiyə təcrübəsindən istifadə olunması müəyyən sahələr üzrə qardaş ölkədən mütəxəssislərin Naxçıvan Dövlət Universitetində tədris prosesinə cəlb edilməsi təkliflərini irəli sürüb.
Robotex Türkiye'nin qurucularından Orhan Çevik fəaliyyət göstərdiyi şirkət barədə ətraflı məlumat verib. Gələcək fəaliyyət istiqaməti barədə fikirlərini diqqətə çatdırıb. Sonra hər iki tərəf arasında birgə əməkdaşlığa dair protokol imzalanıb. Müqavilədə qeyd olunub ki, Robotex Türkiyə şirkəti gələcəkdə Naxçıvanda keçiriləcək Robotexnika Festival və Çempionatının təşkilinə dəstək göstərəcək. Sonra qonaqlar Universitetin Beynəlxalq Münasibətlər və Hüquq Fakültəsində Professor Müəllim Heyəti, bu sahədə fəaliyyət göstərən orta məktəb müəllimləri və tələbələr üçün təlim keçiblər. İki gün davam edən təlimlərin sonunda bu sahədə müəyyən təcrübələr əldə edən müəllim və tələbələrə sertifikatlar təqdim olub. Qeyd edək ki, Robotex Türkiyənin növbəti təlimləri bu ilin sentyabr ayında keçiriləcək. Naxçıvan Dövlət Universitetinin təmsilçiliyi ilə növbəti ilin fevral ayında isə Robotex Naxçıvan Festivalı təşkil olunacaq. Növbəti xəbərimizlə davam edirik. Ordubadlı şagirdlər Azərbaycan birincisi olublar. Belə ki, Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi tərəfindən Qəbələ şəhərində təşkil olunan Ümummilli lider Heydər Əliyevin anından olmasının 100 illiyinə həsr edilən gənc xilasedici və yanğın söndürən Ümumrespublika birinciliyinin qalibi Ordubad rayonunun Sabir kənd tam orta məktəbinin komandası olub. Komandalar yarışlarda maniyələr zolağı, kombinə edilmiş yanğın estafeti, axtarış xilas etmə işi, komandaların təqdimatı və divar qəzeti mərhələlərində güclərini sınayıblar. Yarışın final mərhələsində Naxçıvan Muxtar Respublikasından 2 komanda, Culfa şəhər üst nömrəli və Ordubad rayon Sabir kənd tam orta məktəblərinin şagirdləri iştirak ediblər. Gərgin mübarizə şəraitində keçən 16 komandanın iştirakı ilə baş tutan yarışın yekun nəticələrinə əsasən Ümumrespublika birinciliyində birinci yerə Ordubad rayonunun Sabir kənd tam orta məktəbinin komandası layiq görülüb. Mükafatlandırma mərasimində Azərbaycan Respublikasının Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov, Elm və Təhsil Nazirliyinin məsul əməkdaşları, Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayev, Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondunun Azərbaycan üzrə nümayəndəsi Alex Haykens, Vətən müharibəsi şəhidlərinin övladları və ailə üzvləri, media və ictimaiyyət nümayəndələri iştirak ediblər. Qaliblərə kubok, diplom, fəxr fərman və qiymətli hədiyyələr, digər iştirakçılara isə fəxr fərman və xatirə hədiyyələri təqdim olunub. Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin arxeoloji ekspedisiyası Tumbultəpə qədim yaşayış yerində tədqiqatlara başlayıb. Aparılan araşdırmalar nəticəsində burada antik dövrə aid qəbir abidəsi və keramika nümunələri aşkar olunub. Arxeoloji ekspedisiyanın rəhbəri Professor Vəli Baxşəliyev bildirib ki, bu yaşayış yeri ilk dəfə 2017-ci ildə aparılan arxeoloji kəşfiyyat işləri zamanı qeydə alınıb və burada eneolit dövrünə aid keramika nümunələri üzə çıxarılıb. Hal-hazırda aparılan araşdırmalar göstərir ki, Tumbultəpə yaşayış yeri çox təbəqəli abidədir. Ola bilsin ki, burada eneolit və neolit dövrünə aid maddi mədəniyyət nümunələri də aşkar olunsun. Qeyd edək ki, hələlik təpənin yalnız üst qismi qazılıb və bu qədim yaşayış yerində geniş miqyaslı tədqiqat işlərinin aparılması nəzərdə tutulur. Əsas məqsədimiz yaşayış yerində bir qədər kiçik ölçülü şuf qoymaq, yəni yoxlama qazısı qoymaq, həm mədəni təbəqələrin ardıcıllığını müəyyən eləmək, həm də hansı təbəqənin zəngin olduğunu müəyyənləşdirməkdən ibarətdir. Buna görə də yəni bundan sonra arxeoloji tədqiqat istiqamətlərini bu istiqamətdə aparacaq və burada hansı dövrlərə aid maddi mədəniyyət nümunələrinin olduğu müəyyən olunduqdan sonra geniş həcmli tədqiqat işləri aparıla bilər. Naxçıvanda ilk dəfə olaraq yerin təhki sahəsinin istifadəyə verilməsi üçün hərras təşkil olunub. Belə ki, Naxçıvan Muxtar Respublikasında ilk dəfə dağ mədən sahəsində mövcud imkanlar və perspektivlər mövzusunda biznes forumda keçirilir. Forumda ölkə ərazisində fəaliyyət göstərən iri və orta sahibkarlıq subyektlərinin və bir sıra dövlət qurumlarının nümayəndələri iştirak ediblər. Naxçıvan Biznes Mərkəzində Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Hərrasların Təşkili üzrə auksion mərkəzi tərəfindən yerin təhkinin istifadəyə verilməsi üzrə hərras keçirilib. Hərrasda bir lot üzrə Naxçıvan Muxtar Respublikasının Babək və Culfa rayonları arasində yerləşən Qoşaquldağ və ya başqa adı ilə Pircivar düzü qum yatağı satışa çıxarılıb. Tədbir iştirakçılarına hərraca çıxarılan faydalı qazıntı yatağı barədə ətraflı məlumat verilib. Başlanğıc qiyməti 15.180 manat olan qum yatağı Himal Holding şirkəti tərəfindən 30.000 manata alınıb. Qeyd edək ki, yatağın istismar müddəti 15 ilədəkdir.
Sonra Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin birgə təşkilatçılığı ilə dağ mədən sahəsində mövcud imkanlar və perspektivlər mövzusunda biznes forum keçirilib. Forumun gündəliyində bu bölgədə yerləşən faydalı qazıntı yataqları, yerin təhkinin hüquqi tənzimlənməsi qaydaları və sözgedən sahiyə investisiyanın təşviqi ətrafında mövzular yer alıb. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsinin müavini Samir Seyid Əhmədli, Naxçıvan Muxtar Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini, nazir vəzifəsini müvəqqəti icra edən Xanlar Mustafayev, Naxçıvanın faydalı yataqları və tədbirin keçirilməsinin mühüm əhəmiyyətindən danışıblar. Forumda geoloji kəşfiyyat, dövlət mineral xammal ehtiyatlarından istifadə agentliklərinin əməkdaşları müvafiq sahələr üzrə çıxış ediblər. Tədbirdə sahibkarları maraqlandıran suallar da cavablandırılıb. Belə dəyərli tamaşaçılar, gündəm rubrikasına yekun vurub, keçid alırıq Nutxandan bu həftə rubrikasına. Nutxandan bu həftə rubrikasından ilk xəbərimiz qoşulmama hərəkatında Azərbaycanın fəal iştirakı ilə bağlıdır. Belə ki, Azərbaycan Respublikasının Prezidentinin Oğurlu sədirliyi qoşulmama hərəkatının nüfuzunu daha da artırıb. İyul 15-də Bakı Kongres Mərkəzində Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Qoşulmama Hərəkatı meydana çıxan çağırışlarla mübarizədə bircə və qətiyyətli mövzusunda keçirilən nazirlər görüşündə Azərbaycan Respublikasının Prezidenti Qoşulmama Hərəkatının sədri İlham Əliyev iştirak edib. Azərbaycanın qoşulmama hərəkatına sədirliyi dövründə Bandung prinsipləri əsasında ədaləti, beynəlxalq hüququ və üzv ölkələrin qanuni maraqlarını qətiyyətlə qorunduğunu deyən Prezident İlham Əliyev, COVID-19 pandemiyası ilə mübarizədə məhz qoşulmama hərəkatının qlobal səyləri birləşdirdiyini vurğulayıb. Ehtiyacı olan ölkələrə yardım göstərmək Azərbaycanın sədirliyinin digər prioriteti idi. Azərbaycan əksəriyyəti qoşulmama hərəkatına üzv olan 80-dən çox ölkəyə ya iki tərəfli qaydada, ya da Ümumdünya Səhiyyə Təşkilatı vasitəsilə COVID-19 ilə bağlı maliyyə və humanitar dəstək göstərib. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində könüllü töhfə verib. Biz həmçinin 5 ölkəni peyvəndlə təmin etmişik. Hərəkatın institusional inkişafına toxunan İlham Əliyev 2021-ci və 2022-ci illərdə Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin və Qoşulmama Hərəkatı Gənclər Təşkilatının yaradılmasının Azərbaycanın sədrliyinin növbəti nailiyyəti adlandırıb. BMT-də ciddi islahatların aparılmasının qaçılmaz olduğunu deyən İlham Əliyev, BMT-nin təhlükəsizlik şurasında qoşulmama hərəkatına bir daimi yerin verilməli olduğunu bir daha qeyd edib. Prezident İlham Əliyev çıxışı zamanı neokolonializm meyillərinin artmasından olduqca narahat olduğunu dilə gətirərək bildirib ki, neokolonializmi hələ də davam etdirən ölkələrdən biri Fransadır. Fransa öz müstəmləkəsi keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırımı aqlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənub-Şərqi Asiya ölkələrindən və digər ölkələrdən üzr istəməlidir. Fransa hətta Korsika dilini qadağa qoyur və etnik azlıqlar konsepsiyasını qəbul etmir. Lakin eyni zamanda özünü Azərbaycandakı erməni milli azlığın müdafiəçisi kimi göstərməyə çalışır. Bu, riyakarlıq və ikili standartlardan başqa bir şey deyil. Fransa hakimiyyəti başqalarına mühazirə oxumağa cəhd etmək əvəzinə öz ölkəsində bu cür narahat edici meyillərlə mübarizə aparmalıdır. İqlim dəyişikliyi, su qıtlığı, ərzaq təhlükəsizliyi, məcburi miqrasiya kimi məsələlərə, mədəniyyətlər arası və dinlər arası dialoqun təşviqinə toxunan İlham Əliyev Azərbaycanın hərəkata sədrliyi dövründə Ermənistanı döyüş meydanında məğlub edərək 30 illik işğala son qoymasından və işğalçı ölkə kimi Ermənistanın kapitulyasiya aktını imzalamağa məcbur olmasından danışıb. Ərazilərimiz işğaldan azad edildikdən sonra Azərbaycan indi bir sıra nəhəng çağırışlarla üz üzədir. Keçmişdə işğal altında olmuş ərazilərimizdəki dağıntıların miqyasından dəhşətə gəldik. Azərbaycanın şəhər və kəndləri Ermənistan tərəfindən qəsdən dağıdılmış, talan olunmuş, bütün mədəni və dini abidələr, məscidlər təhkir olunmuş, qarət edilmişdi. Ermənistan işğal etdiyi ərazilərdə urbisit, kultursit və ekosit törətmişdir. Prezident İlham Əliyev çıxışının sonunda işğal zamanı və işğaldan sonra Azərbaycanın ədalətli mövqeyini dəstəkləməkdə göstərdikləri prinsipial mövqeyə, həmrəyliyə və dəstəyə görə təşəkkür edib. Növbəti xəbərimiz isə hal-hazırda davam edən Rusiya-Ukrayna müharibəsi ilə bağlıdır. Belə ki, bu həftə ərzində Ukrayna ordusu
9 kvadrat kilometrdən artıq ərazini işğaldan azad edib. Ukrayna prezidenti Volodymyr Zelenski isə bildirib ki, Kırım azad olunmadıqca müharibə bitməyəcək. Onun sözlərinə görə Ukrayna üçün qələbə yalnız 1991-ci il sərhədlərinin bərpasıdır. Stat: Hazırda Ukraynanın səyləri cənub və şərqdəki ərazilərin geri alınmasına yönəlib. Amma son məqsədimiz Kırımın azad edilməsidir. Biz Ukraynanı Kırımsız təsəvvür edə bilmərik. Statın sonu. Qeyd edək ki, Ukrayna Silahlı Qüvvələrinin əks hücum əməliyyatları iyunun əvvəlindən başlayıb. Müharibə başlayandan bəri Rusiya ordusunun Ukraynadakı itkilərinin sayı 231 min nəfəri ötüb. Bəli, Nuxanlar bu həftə rubrikasında yekunlaşdırırıq. Sırada isə şərhsiz video materialımız var. Video materialımızı izləməmişdən öncə onu qeyd edim ki, bu həftə ərzində Xəzər dənizində 5.7 bal gücündə zəlzələ baş verdi. Bu zəlzələ ilə bağlı görüntüləri hal-hazırda sizə şərhsiz olaraq təqdim edirik. Bəli, şərhsiz video materialımızı izlədik. İndi isə buraxılışımızı xarici xəbərlərlə davam etdirəcəyik. Xarici xəbərlərə keçid almamışdan öncə onu qeyd edim ki, dünyanın ən məşhur iş adamlarından, biznesmenlərindən biri olan Elon Musk yenidən dünyanın ən varlı insanlarının siyasına başçılıq edir. Dünyanı həddən artıq istilər və təbii fəlakətlər gözləyir və Özbəkistanda 1500 illik sikkələr tapılıb. Bu və ya digər xəbərlər barədə daha ətraflı qısa xəbərlər blokundan izləyək. Amerikalı sahibkar və ixtiraçı Elon Musk dünyanın 500 ən varlı adamının reytinginə başçılıq edir. Məlumata görə, milyarderin sərvəti 234 milyard Amerika Birləşmiş Ştatları dollarıdır. Bu statistikaya görə 2023-cü ilin birinci yarısında Musk'ın sərvəti 96,6 milyard dollar artıb. Reytingdə ikinci yeri sərvəti 200 milyard dollar dəyərində qiymətləndirilən fransız lüks mallar istehsalçısı LVMH şirkətinin sahibi Bernard Arnault tutub. İlin birinci yarısında onun sərvətinin artımı 38,2 milyard dollar təşkil edib. Dünyanın ən varlı 500 adamı ilk birinci yarısında sərvətlərini 852 milyard dollar artırıb. Birləşmiş Millətlər Təşkilatının Ümumdünya Meteorologiya Təşkilatı El Niño iqlim fenomeninin başlaması ilə bağlı xəbərdarlıq edib. Bildirilib ki, bütün bunların fonunda dünyanı həddindən artıq istilər və təbii fəlakət təhlükəsi gözləyir. Məlumata görə El Niño Sakit Okeanın ekvatorial sularının temperaturunda təbii dalğalanmalarla xarakterizə olunur ki, bu da bütün dünyada hava şəraitinə təsir göstərir. Təşkilata görə 90% ehtimalla fenomen orta gücü ilə 2023-cü ilin sonuna qədər davam edəcək. El Niño'nun daha güclü olma ehtimalı 56%-dir. Mütəxəssislər qeyd edirlər ki, El Niño'nun başlaması temperatur rekordlarının qırılma ehtimalını xeyli artıracaq. Bununla əlaqədar Amerika Birləşmiş Ştatlarının cənubu, Cənubi Amerika, Mərkəzi Asiya və Cənubi Amerika ölkələri, eləcə də Afrikanın şimal-şərqində daşqınlar gözlənilir. Eyni zamanda Avstraliya, İndoneziya, Cənubi Asiya və Mərkəzi Amerika kəskin istilərə hazırlaşmalıdır.
Özbekistanın Namangan rayonunda arxeologlar nadir sikkələr aşkar ediblər. Tapıntının təxmini yaşı 1200-1500 ildir. Sitkələr Sırdəryanın sağ sahilindəki Aksi qəsəbəsi ərazisində tapılıb. Aşkar edilmiş tapıntılar arasında 475-600-cü illərə aid bakteriya gümüş sikkələri ilə təxminən 9-cu əsrə, Qaraxanilər dövrünə aid gümüş sikkələr də var. Mütəxəssislərin diqqətini üst tərəfində ərəb, arxa tərəfində isə Çin hərfləri olan başqa bir sikkə cəlb edib. Hazırda alimlər tapılan sikkələrin üzərindəki təsvirləri, yazıları, onların hazırlandığı metalı və digər tarixi xüsusiyyətlərini öyrənirlər. Qeyd edək ki, sikkələrin aşkar edildiyi qədim şəhər Qalaban, Şəhristandan, şəhərin əsas hissəsi və Rəbbadan, sənətkarların məskunlaşdığı ərazidən ibarət olub. Şəhərin sahəsi təxminən 30 hektar təşkil edib. Şəhərin xarici divarlarının perimetri boyunca dərin xəndək qazılıb. Burada ticarət və sənətkarlıq inkişaf edib. 7-13-cü əsrlərdə töhmə polad istehsalı üzrə Orta Asiya mərkəzlərindən biri məhz burada yerləşib. Qəsəbə ərazisinin mühüm hissəsini polad istehsalı sahəsi tutub. Arxeologlar Segestada mühüm kəşflər ediblər. Bu barədə Sicilya regionunun institusional portalı məlumat yayıb. Bu yerlərdə davam edən qazıntılar zamanı onların aşkarladıqları səzdəgahların tarixi Ellinizm dövrünə təsadüf edir. Ellinlər İtalyan mənşəli xalqın bir zamanlar tanınmış şəhəri olmuş Segesta Sicilya adasını Finikiyalı və Yunan mühacirləri arasında bölüb. Casa del Navarca kimi tanınan tikilidə bu yaxınlarda aparılan qazıntılar görünməmiş nəticələr verib. Arxeologlar tərəfindən aşkarlanan iki daş memarlıq elementində aparılan ətraflı tədqiqatda bunlar Ellinizm dövrünün səzdəgahları kimi eyniləşdirilib. Bu səzdəgahların yaşayış evlərində yerləşdirilməsi ehtimalı var. Birinci element boyunbağıdan muncuqları xatırladan kiçik oval fiqurlarla bəzədilmiş dekorativ yapma naxışları nümayiş etdirir. Bundan başqa böyük sayda gül və meyvə ilə dolu olan səbət təsvirinin relyefi də mövcuddur. Həmçinin metal qarmağın salınması üçün oyma dəlik də nəzərə çarpır. İkinci element isə üst tərəfdən yonulmuş səthə malikdir və bu da onun nə vaxtsa suvaqlanmasını sübut edir. Təəssüf ki, yalnız bəzi dekorativ elementlər, xüsusən yapma karniz toxunulmamış qalıb. Twitterə özünü rəqib kimi görən Threads yeni sosial şəbəkənin istifadəyə verilməsinə görə Meta'nın məhkəməyə verə bilər. Bu barədə Semafor portalı məlumat yayıb. Məlumata görə iyulun 6-sında yeni onlayn platformanın istifadəyə verilməsindən qısa müddət sonra Twitteri təmsil edən Queen Emmanuel şirkətinin hüquqşünası Alex Spiro Meta'nın rəhbəri Mark Zuckerberg-ə məktub göndərib və orada korporasiyanı Twitterin əqli mülkiyyətindən istifadədə ittiham edib. Xüsusilə Spiro keçən il Elon Musk tərəfindən satın alındıqdan sonra şirkətin ixtisarı zamanı Meta'nın hələ də ticarət sirri məlumatlarına çıxış olan onlarla Twitter işçisini işə götürdüyünə diqqət çəkib. Twitter öz əqli mülkiyyət hüquqlarını ciddi şəkildə tətbiq etmək niyyətindədir və Meta'dan şirkətin kommersiya sirri olan hər hansı məlumatdan istifadəni dayandırmaq üçün dərhal addımlar atmasını tələb edir. Məktubda belə deyilir. Bəli, dəyərli tamaşaçılar, qısa xəbərlərin ardından indi isə buraxılışımızı həftənin statı ilə davam etdiririk. Həftənin statını izləyək. Ermənistan həmçinin Zəngəzur dəhlizinin açılmasına mane olur. Zəngəzur dəhlizi Ermənistanın 2020-ci il noyabrın 10-da imzaladığı kapitulyasiya aktı ilə üzərinə götürdüyü digər öhdəlikdir və buna görə də yerinə yetirilməlidir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev. Həftənin statını da izlədik. Bununla da bugünkü proqramımızı yekunlaşdırırıq. Yekunlaşdırırıq ki, növbəti həftə ərzində də seçib hazırlayacağımız ən mühüm, ən əsas xəbərləri isə təqdim edək. Qismət olsun, növbəti həftədə yenidən görüşəcəyik. Salamat qalın.